Salam olsun benim değerli xalqıma. Əzizlərim, Ulu Borçalının şair oğlu Ziyad bəy Qasımovun Kəpənəkçinin adlı şiirini sizlərlə paylaşıram. Ziyad bəy yazır ki, şadlığı bir dünya sevinci seldi. Toyu var, bu saati var Kəpənəkçinin. Dağlar əhatəli ağır bir eldi. Kökü var, zatı var Kəpənəkçinin. Qədim tarixi var illər içində. Ən şirin ləhcəsi dillər içində. Ağır çəkisi var ellər içində. Zirvədə adı var Kəpənəkçinin. Adı tarixlərə yazılan insan. Heç vaxt yaddaşlardan silinməz inan. Zəlimxan tək saza, sözə hökmran. Azman ustadı var Kəpənəkçinin. Yol göstərib aqsaqqalı ağası, İgid oğlanları elin arxası, qoymazlar yağda qala qisası, möhkəm inadı var Kəpənəkçinin. Alıbdır üstümü həsrətin qəmi, ömrəm acıyım ötən iləmi, tərif üçün ələ aldım qələmi, sevən ziyadı var Kəpənəkçinin.